Naftalan sağlamlıq və turizmin sinerji mənbəyi. Beynəlxalq Turizm Mərkəzinin inkişaf strategiyası mövzusunda keçirilən beynəlxalq elmi praktik konferans başa çatıb. Naftalanın yerli və xarici səviyyədə tanıdılması məqsədini daşıyan konferansın sonuncu günündə plenar iclas və panel müzakirələr təşkil olunub. Naftalanla Suqovuşanın Vahid Turizm Mərkəzinin yaradılması istiqamətində həyata keçirilən iri həcimli layihələr, kurort şəhərinin alternativ turizm imkanlarının yaradılması, dünya şöhrətli və əvəzsiz müalicəvi neftin daha da təbliğ edilməsi bölgədə sağlamlıq turizminin inkişaf etdirilməsi. Beynəlxalq Elmi Praktik Konferansın ikinci günündə sadalanan mövzularda məruzələr dinlənildi. Həmçinin Naftalan şəhər ərazisində aparılan arkeoloji qazıntılar və onların nəticələri haqda yerli və xarici qonaqlara məlumat verildi. Dolayısıyla önümüzdəki yaxın zamanda buradakı bu gelişmenin bölgə turizmi açısından çox böyük faydalar sağlayacağına inanıyorum. Ümumiyyətlə Naftalan kurortunun beynəlxalq miqyasda daha geniş tanınmasına zərurət var və mən düşünürəm ki, bugünkü konferans və ona bənzər konferanslar bu işə kömək edəcəklər. Azərbaycan, Türkiyə, Latviya, Litva, Qazaxıstan, Özbəkistan, Almanya və Rusiyanın turizm, səhiyyə, sanator kurort sahələrinin mütəxəssisləri və dövlət hakimiyyət orqanlarının nümayəndələri müzakirələr zamanı tibbi turizm sahəsində qabaqcıl təcrübələrini bölüşdülər. Vurğulandı ki, sağlamlıq turizmi ilə bağlı aparılmış elmi tədqiqatların nəticələrinin öyrənilməsi, turizm sənayesində maraqlı tərəflər arasında qarşılıqlı əlaqələrin qurulması, mədəni mübadilənin aktivləşməsi çox vacibdir. Beynəlxalq Elmi Praktik Konferansın sonunda iştirakçılara sertifikatlar da təqdim olundu. Xaliq Qurbanlı, Aydan Əliyeva, Fuad Quliyev, Vüsal Əməmməzadə, Naftalan, ATV Xəbər.